Uzman klinik psikologumuz Narınç Rüstemova bizimle birlikte olacak. Bizim bir Narınç Hanım'ın ünvanına gelmiş müraciətimiz var. 10 yaşlı Muradımız var. Murad Tahirov. Anası Şənanə Hanım Tahirova buradadır. Hoş geldiniz. Yaxınlaşın bura zähmət olmasa. Deməli biz dedik ki, Amerika hiperaksivlik proqramı var. Neçə gündür də bunu vurguluyuruq ki, bu Amerikadan gətirilib və yalnız və yalnız Narınç Psixologiya Mərkəzində var. Və kimdə ki hiperaksivlik, diqqətində dağınıqlıq var o uşaqlar üçün. Və ekranda hal-hazırda yanımızda gördüyünüz Şənanə xanım bunu eşitdikdən sonra durub Şəkidən 10 yaşlı Murad balasıyla birlikdə təsir dairəsinə gəlib. Çox çarəsiz hiss edir özünü. Çünki balası 4-cü sinifdə oxumasına baxmayaraq diqqət dağınıqlığı var və yadında heç nə qalmır. Salam. Görüşək. Amma çox da ağıllı baladır, görürsünüz. Və sadəcə diqqət dağınıqlığı, davranış pozuntusunun çox olduğunu deyir. Yerində bir dəqiqə də durmur. Görək burada necə aparacaq özünü. Narınç xanım istəyirəm, dəvət edin bura, bir baxsın, bir söhbətləşsin. Görək biz yardım edə bilirikmi? Deyəsən, doğrudan yerimizdə dura bilmirik. Hə, bir dəqiqə də olsa. Gəl yanıma. Gəl, mənim yanımda dayanar o. Xoş gəldin. Xoş gördük. Nə yaraşıqlı oğlansan. Şəkidən gəlib deyəsən. Şəkidən gəlib. Yaxınlaşmışlar mənə. Anası nədir şikayəti sizi? Birinci onu eşidərdik. Xoş gəldiniz. Bizdən bütün Şəkiyə salam deyək. Çox sağ olun. 4-cü sinifdə oxuyur. Çox operativdir. Hiperaktivdir. Çox dəhşətdə. Danışmaqla qutalma olan şey. 4-cü sinifə gedir. Yəni, gəlin loru dildə deyək, ipə sapa yatan deyil. Döyür, qırır, vurur, neydir bu? Mən onu gözümdən oyuna qoya bilmirəm, qorxuram, ziyanlıq eləyə, evdə mənim bir oğlum da var, dalaşır, qaynatam, qaynanam da var, onlarla içə bilə, evdə qoya bilmirəm, dalımı çölüb belə çönüb çıxıramsa, çağırırlar, Murad ziyanlıq eləyir, Murad dağıtdı, tövdür. Ziyanlıq nəyidir? Evdəki əşyaları mı qırır, yoxsa nəyidir? Bitdən hissələndə atır, o vaxt çox eləyirdi, amma həndi iki təbəblər nəsə olubdu. Spişikadır, nədir? Yandırıb evi. Hə, elə, olubdu. Evi belə yandırmağa cəhd eləmsən, hə, balaca canavarmış. Deyib gəlmişəm mən Şəkidə, mənə bir evladım da var, onu ev qoyub gəlmişəm, təhsildən qalır, o da təhsildən qalır. Xaş eləyirəm sizdən, köməkliq eləyin. Təşəkkür edirəm, gəldiniz, inandınız. Mənim də inandığım adam yanımdadır. Görək o nə deyəcək, belə bu hallarda necə davranırıq? Ümumiyyətlə, hiperaktivlik çoxu zaman dəcəl uşaqlarla sərf salırlar, amma bu dəcəllik deyil. Həqiqətən də bir evi yandıra biləcək qədər bu uşaqlar özünü idarə eləyə bilmirlər. Bu kontrol pozuntusudur. Yəni, bu insanlar bizdə də içimizdən çox şey gəlir eləmək, amma biz özümüzə kontrol eləyirik. Hiperaktivlik elə bir sindromdur ki, bu uşaqlar ağlına nə gəlir onu eləmək istəyir, onu demək istəyir. Hər xırda, məsələn, oturar dərs oxumağa, müəllim dərsə danışar, oradan qələmin belə yerə düşməyinə dönüb baxacaq, o birisinə danışacaq, ona müdaxilə eləyəcək, dərsi də pozur, özü də öyrənmir, öyrənə də bilmir. Diqqət əksikliyi də olur bərabərində, davranışlarında da belə balaca problemlər olur. Amma hələ ki, çox sakit durub yanımızda. Bəli, bizim qaqaşımıza bir neçə sual vermək istəyirəm. Sən məktəbdə neçə alırsan, qiymətləri necədir? Yaxşıdır. Yaxşı, indi sən vurma cədvəlin bilirsən, bilmirsən. İki vur, iki də bilmirsən. Neçə elir? 4, aferin. 5 vur, 5 neçə elir? Bilmirsən. Bilirsən, o 2-ci sinifdə keçirik. Amma sən 4-cü sinifdə oxuyursan. Biləcək amma. Yaxın zamanlarda biləcək ki, 5-i 5-ə vuranda 25 elir. Yaxşı bu. Gələsin, müalicədən sonra gəlib vurma cədvəlini soruşacağım səndən. Biz sizə verək, siz o yalnız sizdə olan hiperaktivlik testindən də keçirin. Onun da bir dərəcəsinə baxaq. Hər halda sonra özünüz onu... Bu beynəlxalq bir testdir. Amerika hiperaktivliyi dəyərləndirmə testidir. Bu testindən hiperaktivliyin dərəcəsini təyin eləyəcəyik və onun uyğun olaraq 3 aydan 6 aya qədər bir proqram var. O proqramı tətbiq eləyəcəyik. İnşallah ki, düşünürəm ki, artıq birinci kurs 2 ay çəkir. 2 aydan sonra gətirəcəm vurma cədvəlini. Soruşacaqsınız qaqaşımla. Biz sizi 2 aya gözləyirik. Narahat olmayın, etibarlı əllərdəsiniz. Yəni, ölkədə hər kəs psixoloji problemdə Rüstəmovlar ailəsini axtarar, yanınızdadırlar. Narahat olmayın, çox sağ olun. Sağ olun, çox sağ olun Şənanə xanım. Şəkiyə də çoxlu salamlar deyin. Və dedim ki, bir həyat hekayəsi var. İslam